Lerikə qurban kəsməyə gedən Rusiya vətəndaşı Lənkəranda qəza törədib, 3 qadın xəsarət alıb. 60 yaşlı Tərlan Tahirov mini avtomobili ilə Astara istiqamətində hərəkətdə olarkən idarəetməni itirib, yol kənarındakı maneələrə çırpılıb. Qəza nəticəsində avtomobildə olan sərnişinlər 64 yaşlı Tamilla Tahirova, 53 yaşlı Aytən Qarayeva və 56 yaşlı Rəhilə Hüseynova müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Ələt Astara magistral yolunun Lənkəran rayonu Ləhs kəndindən keçən hissəsində baş vermiş yol nəqliyyat hadisəsi nəticəsində 3 nəfər qadın müxtəlif travmalarla Lənkəran rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə hospitalizasiya olunublar. Yaralılara ilkin tibbi xidmətlər göstərilib, müalicələri təcili yardım şöbəsində davam etdirilir. Qeyd eləyək ki, faktla bağlı araşdırma aparılır.